Elşən Lənkəraniskini güllələyən Hacı Beyləqaniski həbs olundu. Məşhur kriminal avtoritet Rövşən Lənkəraniskinin ölümü təsdiq olunandan bir neçə saat sonra Türkiyənin hüquq mühafizə orqanları tərəfindən Azərbaycan vətəndaşı Hacı Beyləqaniski talıbxanlıq saxlanılıb. Rövşən Lənkəraniskiyə yaxın dairələrdən verilən məlumata görə Hacı Beyləqaniski Rövşən Lənkəraniskinin İstanbulun Barbaros Bulvarı yaxınlığındakı Beşiktaş otelində öz briqadasının üzvləri ilə keçirdiyi görüşdə iştirak edib. Bu görüşdən dərhal sonra Rövşən Lənkəraniski naməlum şəxslər tərəfindən avtomat silahlardan atəşə tutulub və öldürülüb. Hacı Beyləqaniski digər qanunlu oğru Əlibala Əli Səftər oğlu Həmidovun Qoca Bakirski ləqəbli qətlində şübhəli bilinir. Möhtəbər mənbələrin məlumatına görə Hacı Beyləqaniski Rövşən Lənkəraniskinin şəxsi killer olub və 2013-cü ilin 18 avqustunda Qoca Bakirskini məhz onun əmri ilə qətlə yetirib. Qəribədir, Rövşən Lənkəraniski də avqustun 18-ində öldürülüb. Məlumata görə, Qoca Bakirskinin qətlindən dərhal sonra oğulların bir qrupu Azərbaycanın ən məşhur avtoritetlərindən birinin qisasını alacaqlarına and içib və qisas üçün uyğun məqam axtarıb. Yəni, Rövşən Lənkəraniski heç də təsadüfən avqustun 18-ində öldürülməyib. Bu bir növ açıq qisas alınmasının nişanəsidir. Lənkəraniskinin qətli ardınca isə Hacı Beyləqaniskinin həbsi Rövşən ilə hansı ki bir müddət əvvəl digər məşhur kriminal avtoritet Ded Xasanın qətlində şübhəli bilinirdi. Haqq hesabı qutarmaq üçün başqa bir mafiyanın bütöv kompleks planının olduğunda xəbər verir. Onu da qeyd edək ki, Hacı Beyləqaniski son illər Dubayda yaşayıb və onun hüdudlarını yalnız Rövşən Lənkəraniskinin xüsusi tapşırıqlarını icra edərkən tərk edib.